Bir neçə gündür ki, yağan yağışlar Sabunçu qəsəbəsinin sakinlərini də pis vəziyyətdə qoyub. Kanal 13-ün əməkdaşı çətinliklə də olsa qəsəbəyə gedib və gördüklərini lentə ala bilib. Sakinlər bildiriblər ki, 3 gündür evdən çıxa bilmirlər. İşıqları da kəsilib. Suyun içində qalmışam körpə uşağının. Heç sənə mümkündür, heç həyətə düşmək mümkündür. Neçə gündür belə vəziyyət yaranıb? 3 gündür. Bəs sizə kömək edir fövqəladə hallar falan? Yox, heç birisi gəlmir, heç birdən kömək yoxdur. Uşaq yerə düşə bilmirəm. Körpə də uşaq içəridə qalıb. Xəbər alan yoxdur. Bir xəbər alan yoxdur, bəri keçən yoxdur. Hamısı gedir o tərəflərə, bəri gələn yoxdur. Uşaqlar nə məktəbə gedə bilər, nə bir şey edə bilər. Körpə uşaqla qalmışıq burada. Siz burada çoxdan yaşayırsınız? Hə, 15 ildir. Düz 3 gündür biz bilirik. Bana elə naşağı düşə bilirik, yağışdan bir yandan kəsmir, qurban olmalıdır. Bizdə ola nə zadımız var, bizə nə gəlib yoxlayan var, nə baxan var, nə biri gəlib soruşan var ki, bu nə rüzgardır. 20 ildir mən burada yaşayıram. Bəs televiziyada dünən bildirdilər ki, Fövqəladə Hallar Nazirliyi bu işlə məşğul olur. Bəs sizə heç bir köməli olmur? Yox, heç kim gəlmir. Bir elə sən gəlibsən burada, sən də çəkiliş eləyirsən. Ona başqa bizə gəlib yoxlayan yoxdur ki, bu nə gündə yaşayırsınız. İnsan o, bizə heyvan deyir ki, bizə gəlib nə yoxlayırlar, nə bir şey eləyirlər. Samad, geçən həyətinə baxsan, nə işığım yanır, nə bir şeyim. O tuvalətində yanır, mənim evimdə işığım da yanmır. Hamısını söndürürlər yağışa görə. Evində hər tərəfində damır. Bəs uşaqlar dərsə gedə bilirmi? Yox, 3 gündür dərsə də gedə bilmir. 3 gündür dərsə də gedə bilmir. Hə. Hələ geçsin, vağzalın qabağı su, bura su. İmkan yoxdur. Hansı bir sinir? Bu evdə atam. Allah keçsin, hansı uşaqlar. Hələ, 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 Nə zamanda yaşayır? Bura bax. Odur sinif? Bəli, bax bu ev mənim. Neçə vaxt çəkib şey düşüb ya? Bu yağışdan olub da belədir vəziyyətdir. Yağışdan oldu? 3 gündür də eləmədi? 3 gündür, bəli. Bəs fövqəladələr gəlməyib? Gəlməyiblər, heç kim gəlməyib. Yardım falan, heç nə olmuyor? Heç nə olmuyor. Mən xahiş edirəm ki, bir vətəndaş kimi bizə tədbir görsünlər də, bir köməklik eləsinlər.